Livanda fələstinlilərin məskunlaşdığı qaçqın düşərgəsində toqquşmalar səngimir. Fəth hərəkatı ilə rəqib siyasi qruplar arasında davam edən silahlı qarşıdurmada ölənlərin sayı 9-a və yaralanların sayı da 40-a çatıb. Tələfatın daha yüksək olduğu ilə bağlı məlumatlar da var. Toqquşmalarla əlaqədar xeyli sayda insan düşərgəni tərk etməli olub. 1948-ci ildə yaradılan Ayn əl-Helva qaçqın düşərgəsində 63 mindən çox fələstinli məskunlaşıb. Sidon şəhəri yaxınlığındakı Şərqədə Livan təhlükəsi qüvvələrinin yurisdiksiyasında olmasa da, qarşıdurmadan yaralanlar arasında Livanlı hərbiçilər də var.